Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gördük hər birinizi. İki Sahil İnternet Televiziyasının efirində yenidən bizimlə həmsöhbət verilişindəyik və bizim kiçicik və isti studiyamızdan hər birinizi salamlamağa olduqca şadıq. Hər zaman olduğu kimi bizimlə həmsöhbət verilişinin bugün də qonağı və qonağı ilə bağlı mövzusu var təbii ki. Bugün də maraqlı müsahibələrdən birini gerçəkləşdirəcəyik, amma ilk olaraq nəzərinizə çatdırmaq istəyirəm ki, bizimlə həmsöhbət verilişini ikisahil.tv saytında, bizim dəyişməz ünvanımızda izləyirsiniz. Həmçinin İki Sahil İnternet Televiziyasının YouTube, Facebook və Instagram səhifələrdə sizlərin ixtiyarındadır. Hansı ki, mütəmadi olaraq verilişimizin qonaqlarla, mövzularla bağlı fotolar və linklər yerləşdirilir. Odur ki, bizi həm də sosial şəbəkələrdə izləyirsiniz və fikirlərinizi yazmaqda davam edirsiniz. Azərbaycan, paytaxt Bakı artıq beynəlxalq səviyyəli tədbirlərə, qlobal forumlara, idman yarışlarına nəinki ev sahibliyi edir, hətta onun artıq professional təşkilatçılarından biri kimi sayılır. Və ard-arda gerçəkləşən beynəlxalq səviyyəli yarışlardan sonra bu yaxınlarda ölkəmiz daha bir beynəlxalq mötəbər idman yarışına, 4-cü İslam həmrəliyi oyunlarına ev sahibliyi edəcək. Artıq demək olar ki, oyunların keçirilməsi üçün hazırlıq işləri yekunlaşmaq üzrədir və bu ərəfədə istədik ki, mövzumuzu məhz İslam həmrəliyi oyunlarına həsr eləyək və bildiyiniz kimi həmrəliyi oyunlardan həm ulduz, həm də idmançı səfirlər də müəyyənləşib. Təbii ki, hər bir ölkənin istənilən yarışlarda medal ümidləri var. Bugün mənim studiyamın qonağı bizim hər zaman olduğu kimi Yunan-Roma güləşində medal ümidlərimizdən biri olan Azərbaycanın bayrağını dəfələrlə beynəlxalq turnirlərdə zirvənin ən yüksək pillələrinə qaldıran bir idmançı Rəsul Çunayevdir. Xoş gəlmişsiniz Rəsul bir daha verilişimizə. Xoş gördük sizi. Necəsiz? Yaxşı, şükür Allah. Əvvəldə də qeyd etdim ki, bugün İslam həmrəliyi oyunlarından danışacağıq və ilk olaraq istərdim ki, ölkəsini beynəlxalq tədbirlərdə idman yarışlarında təmsil edən bir idmançı kimi belə bir yarışın ölkəmizdə keçirilməsini necə qiymətləndirirsiniz? Əlbəttə, birinci Avropa oyunlarında gördük bu necə bir hiss olduğunu. Mən düşünürəm ki, 4-cü İslam həmrəlik oyunları bir çox sahələrdə Azərbaycanda inkişafı nəzərdən, yəni müsbət fikirlər və ortaya çıxır. Çünki bir çox turistlər gəlir ölkəyə, bir çox ölkələr Azərbaycan haqqında daha çox məlumatlar alırlar və birinci Avropa oyunlarından fərqlənən odur ki, Avropa ölkələri idi ancaq Bakıda. İndi isə tüm dünyadan İslam oyunları iştirak edəcək 57 ölkə. 20 idman növü və bir çox turistlər gələcək ölkədə. Əlbəttə ki, bizim xalqımız da bu oyunların başlanmasına səbirsizliklə gözləyir. Artıq son günlər yaxınlaşır. Ümidvaram ki, bu oyunlar yaxşı keçəcəkdir. İnşallah. Həmrəli oyunlarının idmançı səfirlərindən birisiniz. Ümumiyyətlə, öz səfir olmaq nə deməkdir? Biraz vəzifənizin mahiyyəti haqqında tamaşaçılarımıza məlumat verərdiniz. Əlbəttə, mən çox şadam ki, idmançı səfir seçildim. Bizim işimiz ondan ibarətdir ki, bir çox universitetlərdə gənclərlə görüş keçiririk. Gəncləri və bu oyunların təbliğatını, yəni gəncləri cəlb eləyirik ki, yəni idmana maraqları daha artsın. Bu yaxınlarda Mingəçevirdə idim səfir olaraq. Orada qəşəng tədbirlər keçirildi və regional idman yarışları keçirildi. Gördüm ki, uşaqlar o qədər həvəslə çıxış edirlər ki və bir çox hədiyyələr onlara təqdim etdik. 4-cü İslam həmrəlik oyunların açılış və bağlanış mərasiminə biletlər və yaxud yarış zamanı bir çox idman növlərinin yarış biletlərini təqdim etdik və hamı sevinirdi ki, gəlib bu oyunları izləyəcək, səbirsizliklə gözləyəcəklər. Mən də özüm həm səfir kimi, həm bir idmançı kimi çalışacağım ki, bu oyunlarda vətənimizi layiqincə təmsil edin. Məşq prosesiniz necə gedir? Artıq yəqin ki, sizdə də hazırlıq işləri yekunlaşmaq üzrə olar. Bəli, artıq fiziki hazırlıqlar başa çatmaq üzrədir. Məşqçilər öz tövsələrini verirlər, məşqçilərini verir. Biz də onları yerinə yetiririk. Artıq texniki, taktiki məşqlərə keçirik. Və yarışlar yaxınlaşdıqca bu həyəcan, məsuliyyət daha çoxdur. Yəni,
rəqibləri analiz eləməliyik, hansılar ki, gələcək. Yəni, mən fikirləşirəm ki, yəni, komandamız layiqincə təmsil edəcək. Rəqiblərinizin kim olduğu artıq bəllidirmi? Hal-hazırda 3 dənə rəqibi bilirəm, hansı ki, bu İrandır, Qazaxıstandır, Qırğızıstandır idmançılar hansı gələcək. O birisi ölkədən hansı idmançıların qatılacağı hələ məlum deyil. Rəqiblərinizi, məlum olan rəqibləri artıq analiz etmişsiniz mi öz-özlüyünüzdə? Bəli, mən həmin idmançıların yarışlarını izləmişəm. İndiyə nə qədər rəqib olduğunuz var mı aralarında? Bəli, Qırğız idmançısıdır. Həm idmançı ilə mən keçən il Rio Olimpiyadasında lisenziya uğrunda final Türkiyədəki yarışda final güləşmişdim, qalib olmuşdum və bir 2 həftə bundan əvvəl də Balqaristanda keçirilən beynəlxalq turnirin finalında məğlub elədim həmin rəqibi. Və yəni pis rəqib deyil, güclü rəqibdir. Mən ümidvaram ki, bu yarışda qarşılaşsaq inşallah qələbə qazanarıq. İnşallah. Çəki dəyişməyib, yoxsa? Yox, dəyişməyib. 71 kiloda çıxış eləyəcəm. 17 may. Yəni 4-cü İslam Həmrəyik oyunları 2017-dir. Baku 2017, həm də ayın 17-si çıxış edəcəm. İnanaq ki, ümid eləyək ki, xoş bir təsadüf olacaq. Təbii ki, inanırıq. Və digər yarışlarda bir neçə, təbii ki, 20 idman növü üzrə yarışlar gedəcək. Digər idmançılarımızı necə deyək, hansı kateqoriyada olan idmançılarımıza ümidləriniz daha çoxdur? Komanda yoldaşlarınız da ola bilər? Güləş yığma komandası, onu deyə bilərəm ki, çünki bizdə Güləş yığma komandası rəqabəti o qədər güclüdür ki, yəni son günlərdə, yəni bu yaxınlarda artıq seçim eləyiblər məşqçilər, kimlə ki çıxış edəcək İslam Həmrəyik oyunlarında. Mən ümidvaram ki, hər bir idmançımızın qızıl medal şansı var. Digər komandalara gəldikdə isə birinci Avropa oyunları göstərdi ki, yəni biz komanda olaraq da güclüyük və Avropa ölkələri arasında ikinci olduq. Mən inanıram ki, 4-cü İslam Həmrəyik oyunlarında komanda olaraq yəni, birinci yerə layiq görəcəyik. Çünki bizim hər bir növdə rəqabət güclüdür və güclü idmançılarımız var. Aydınca təşəkkür edirəm cavablarınız üçün. Və qeyd elədiniz ki, regionlarda olursunuz, İslam Həmrəyik oyunlarını aşılayırsınız gənclərə. Ümumiyyətlə, o regionlarda olduğunuz müddətdə təkcə uşaqların yox, insanların bu oyunların ölkəmizdə keçirilməsinə münasibətlər necədir? Hansı ab-hava ilə qayıtmısınız? Düzün deyəsən, mən gözləmirdim regionlarda bu qədər çox maraq və həvəs olar bu oyunlarda, çünki həm tədbirlər keçirilirdi, həm də idman yarışları. Tədbirlərdə konsert proqramı var idi, bu İslam Həmrəyik oyunlarının təbliğatı ilə bağlı bir çox proqramlar var idi və gördüm ki, insanlar həvəslə gəlirlər, iştirak edirlər. Mən gözləməzdim ki, o tədbirdə o qədər insan, bəlkə də 15-20 min insan yığılmışdı və bu yarışlara dəstək üçün gəlmişdilər və bir çoxlar deyir ki, inşallah gəlib İslam Həmrəyik oyunlarda Bakıda bizə dəstək olacaq. Ümumiyyətlə, necə düşünürsünüz? Güləşin, güləş idmançıları, ən çox Avropa idmançılarını daha bu sahədə uğurlu hesab eləmək olar, yoxsa İslam ölkələrində? Baxır, hansı idman növlərində? Bəzi idman növləri var ki, hansı ki, Avropa ölkələrdə güclüdür. Sırf güləşi götürsək, yəni güləş dünyada o qədər inkişaf edib ki, hər bir ölkənin idmançısı, yəni güclü idmançı sayılır. Çünki Orta Asiya ölkələri güləşdə sərbəst olsun, Yunan Romada, yəni güclü güləşçilərdir. İrandır, Qazaxıstandır. Özbekistandır. Bu ölkələr doğrudan da güclü idmançılarla qatılacaqlar. Hər idman növdə olduğu kimi bizdə də bəzi idman növlər var ki, yəni o sırf güləşdir, cüdodur, boksdur, taekvandodur bu növlərdən biz daha çox medal gözləyirik. Ümid varam ki, başqa idman növlərdə də idmançılarımız uğurla çıxış edəcəklər. İdmançı səfir kimi artıq fəaliyyətinizi yekunlaşdırmasınız, yoxsa davam eləyir görüşlər? Əlbəttə, davam eləyir. Bir çox tədbirlər keçirilir, treninglər keçirilir. Yenə bölgələrdə olacaq.
bu oyunlar çərçivəsində bu belə idman tədbirləri davam edəcəkdir. Aydındır. İslam həmrəli oyunlarından sonra planlar artıq müəyyənləşib, yoxsa yalnız qarşıda əsas həmrəli oyunlarına hazırlıqdır? Hal-hazırda əlbəttə ki, birinci hədəfimiz İslam həmrəylik oyunlarıdır. Ondan sonra isə iyul ayında Bakıda keçiriləcək ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunmuş Qızıl Qran Pri turnirini keçiriləcək. Əgər bir zədə falan olmasa, inşallah orada iştirakım gözlənilir. Və avqust ayında Fransanın Paris şəhərində dünya çempionatı keçiriləcəkdir. İnşallah əsas hədəflərdən biri o olacaq. Təşəkkür edirik. Çox sağ olun ki, məşqlərin gərgin keçdiyi bu vaxtda vaxtınızdan ayırdınız, gəldiniz, suallarımızı cavablandırdınız. Biz də öz növbəmizdə bütün kollektivimiz adından sizə ancaq və ancaq uğurlar arzu edirik. Ümid edirik ki, sizə doğrulan bütün etimadları doğrulacaqsınız. Təbii ki, bizə yenidən qələbələrinizlə sevindirəcəksiniz. Təşəkkürlər. Belə hörmətli tamaşaçılar, siz iki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz. Daha bir maraqlı müsahibəmizin sonuna gəlib çıxdıq. Sonra bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bizimlə həmsöhbətin bugünkü qonağı Yunan-Roma güləşi üzrə Azərbaycanı 4-cü İslam həmrəli oyunlarında təmsil edən Rəsul Kimayev oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, sizinlə isə sağollaşırıq. Bizdən bugünlük bu qədər. Növbəti verilişimizdə fərqli qonağımızla yenidən görüşünüzə gələcəyik. Sağ olun, salamat qalın.